Salam dəyərli izləyicilər, indi sizlere Pazar günü Prestij S Tədris Mərkəzi tərəfindən keçirilmiş 11-ci siniflər üçün buraxılış imtihanının riyaziyyat suallarının izahatını verəcəm. Başlayaq ilk sualımızdan. İlk sualımız 31-ci sualdır. Deməli, bizden sonra x, y hasını soruşur. Deməli, sürətlə verim x, y 2 rəqəmli ədəd. Çıxılsın. 1x 2 rəqəmli ədəd. Əvvəlcə bunu sağlaşdırmam lazım. Bərabərdir. Təşrik onluq O10x. Üstəgəl y. Çıxılsın. Təşrik onluq O10y. Üstəgəl x. Bərabərdir. O10x. Üstəgəl y. Çıx O10y. Çıx x. Bu da bərabərdir. 10x'dan x çıxanda 9x. 9x. Çıx 9y olacaq. Y'dan 10y çıxanda 9y. Çıx 9y. Bu da bərabərdir. 9'u çıxarsam mütərəzə xaricinə 9x çıx y. Bu kəsrin sürəti. Məxrəcdə isə verib xy. Xy. Çıxılsın x. Üstəgəl 8y. Bu da bərabərdir. Təşrik onluq 10x. Üstəgəl y. Çıx x. Üstəgəl 8y. Bu da bərabərdir. 10x'dan x çıxsam 9x. Üstəgəl 9y. 9'u mütərəzə xaricinə çıxartsam 9x üstəgəl y qalır. Sürəti də məxrəcdə sadələşdirdim. Yerinə yazsam sürətdə 9x çıx y. Məxrəcdə 9x plus y. Bərabərdir 7'de 3. 7'de 3. Burada 9'lar ixtisar gələcək. Çarpaz vursaq 7 vurulsun x çıx y. Bərabərdir 3 vurulsun x üstəgəl y. 7'ni içəri vursam 7x çıx 7y. Bərabərdir 3x üstəgəl 3y. Burada nə alınır? 3x'i sola keçirsə, 7y'i sağa keçirsə alınır. 4x bərabərdir 10y. Hər tərəfi buradadır. 2-yə bölsəm 2x bərabər olacaq 2x bərabər olacaq 5y. İndi burada nəyə fikir vermək lazımdır? X-in qabağı 5-dir, y-in qabağı 2-dir. Deməli, x-imiz 5k-dır, y-imiz isə 2k-dır. X-də, y-də şərtə görə rəqəmdir. Hər biri bir rəqəmdir. Rəqəm olduğu üçün k ancaq burada 1 ola bilər. Tan yenə 1 yazsam, x olacaq 5, y də olacaq neçə? 2. Bizdən x, y hasını soruşur. 5-i də 2-yə vursam, cavab olacaq 10. Yəni, burada cavabımız A variantı. Növbəti sualımız 32-ci sual. Deməli, A'nın 2'ye nisbəti, bərabərdir B'nin 4'e nisbəti, bərabərdir C'nin 5'e nisbəti və A kvadrat plus B kvadrat plus C kvadrat 180 olarsa ABC hasını tapın. ABC müsbət ədədlərdir. Deməli, A'nın 2'ye nisbəti bərabərdir B'nin 4'e nisbəti, bərabərdir C'nin 5'e nisbəti. Bunlar birbirine bərabərdir. Və bu nisbətlərə birer K desəm, A'nın 2'ye nisbəti K isə deməli A'mız olacaq 2K. B'nin 4'e nisbəti K'dsa B'miz olacaq 4K. C'nin 5'e nisbəti K'dsa C olacaq 5K. Bizdə kvadratları cəmi də verib 180. A kvadratı olacaq 4K kvadrat. B kvadratı olacaq 16K kvadrat. C kvadratı olacaq 25K kvadrat. Bunların da cəmi, bunları toplasam 45K kvadrat. Bərabərdir 180'e. Her tarafı 45'e bölsem k kvadrat alınır 4. K kvadrat 4 ise demek k olacak plus minus 2. Ama deyir ABC müsbət ədədlərdir. Demek k'mız olacak müsbət 2. K müsbət 2. K müsbət 2 ise A'mız olacak 4. B'miz olacak 8. C'miz de olacak 10. Bizden de ABC hasını soruşur. Yani 4 vur 8 vur 10. Bu da olacak 320. Yani cevap C variantı.
Növbəti sualımız, 33-cü sual. K parametrin hansı qiymətində tənliyin köklərindən yalnız biri 0-a bərabərdir? Tənliyimiz kvadrat tənlikdir. Kvadrat tənlik ax kvadrat plus bx plus c bərabər 0 şəklindədir. Tənliyin yalnız bir kökün 0 olması b 0-dan fərqli olması lazım. C isə 0 olması lazım. Ona b burada x ilə əmsalı k çıx 4-dür. K çıx 4 0-dan fərqli olması lazım. Sərbəst ədəddə k kvadrat çıx 5k plus 4 olmalıdır 0. Bu ifadə nə deməkdir? Bu ifadə k çıx 4, k çıx 1 bərabər 0. Hasil 0-dırsa hər biri 0 ola bilər. Amma k çıx 4 0-dan fərqli şərt yazmışam. Deməli bu 0 ola bilməz. Hasil 0 olması üçün k çıx 1 mütləq 0 olması lazım. K çıx 1 0. Onda k neçə alınacaq burada? K da olacaq 1. Yəni cavabımız D variantı. Keçək növbəti sualımıza. Qonşu bucaqların birinin 5-də biri, digərinin 4-də birinə bərabərdir. Bu bucaqların böyüyünü tapın. Deməli biri 5x-dir, digəri də 4x-dir. Yəni birinin 5-də biri x eləyir, digəri də 4-də biri x eləyir. X-sə bərabərdir. İndi bunların cəmi, qonşu bucaqların cəmi 180-dir. Yəni 9x bərabərdir 180-ə. X bərabərdir 189-a bölsəm 20 dərəcə. Bizdən böyüyünü soruşur. Böyüyü də 5x-dir. 5-i də 20-yə vursam cavab olacaq 100 dərəcə. Yəni cavabımız C variantı. Keçən növbəti 35-ci sual və sualımız belədir. A parametrinin hansı qiymətində tənliyin sonsuz sayda həlli var? Deməli bu xətti tənlikdir. Xətti tənliyi bu şəkildə yazmamız lazım. Bu şəkildə olanda tənliyin sonsuz sayda həlli olması üçün x-in əmsalı a 0 olmalıdır, bir də sağ tərəf b 0 olması lazım. Buna görə nə etməliyəm? X-ləri bir tərəfə yığmalıyam. Yanında x olmayanları da digər tərəfə. Onda yazıram. Birinci tənliyi yazım. 6x üstəyə 4a bərabərdir 3ax üstəyə 7a çıx 6. İndi x-ləri bir tərəfə yığıram. 6x çıx 3ax bərabərdir 4. Deməli 7a çıx 6 çıx 4a. Burada x-i çıxardan mütərizə xaricinə 6 çıx 3a. Burada alınır sağ tərəfdə 3a çıx 6. Baxın, a da belə 0. Yəni, a da belə 2-də eyni şeydir. Yəni, 3a çıx 6 bərabər 0 olması lazım. Burada a neçədir? A 2-dir. Yəni, burada 3a çıx 6-dır, burada 6 çıx 3a-dır. Bir-bir əksidir, amma sıra və bərabərləşdirəndə eyni cavab çıxır. Yəni, a-nın 2 qiymətində. Cavab C variantı. Növbəti 36-cı sual. İfadəsini sadələşdirin. Əvvəlcə kökaltı ifadəyə baxmam lazım. 6-cı dərəcədən kökaltında kökdə 11 çıx 4-ün 6-cı qüvvəti. Dərəcə cüt olanda burada 6-lar ixtisar gələcək. 6-lar cüt olanda modul çıxır. Modul kökdə 11 çıx 4. 4-də kökdə 16 deməkdir. 16 11-dən böyük olduğu üçün bunun nəticəsi mənfidir. Nəticə mənfi olduğu üçün yerini dəyişib çıxmalıdır ki, modulun nəticəsi müsbət olsun. Yəni cavab olacaq 4 çıx kökdə 11. Gətirib yerinə yazsam, kökdə 11 çıx 4 çıx kökdə 11. Yəni burada işarə mənfi olduğu üçün nəticəni mütərizə içində yazıram. Kökdə 11 çıx 4 çıx kökdə 11. Bu da bərabərdir 2 kökdə 11 çıxılsın 4. 2 kökdə 11 çıxılsın 4. Yəni cavab Y variantı. Keçən növbəti sualımız. Deməli 36 izah elədi. 37-yə. 37-də nə deyir? 3 bucağın tərəfləri 1 cm və 4 cm. 3-cü tərəfə çəkilən median 2 cm. 3-cü tərəfin uzunluğunu soruşur. Deməli təqribi çəkirəm mən bunu bu şəkildə. Təqribi. Deməli 1, 4 median. Medianı bizə verib 2. Tərəfi soruşur da x. Deməli median m ilə işarə edirik. Median bərabərdir 2-də 1 kök altında
2a kvadrat plus 2b kvadrat çıx, çıx c kvadrat. C kvadrat, yəni mc. Yəni c tərəfindən çəkilmiş median. İndi x-ə çəkilən median olacaq, yəni 2 bərabərdir. 2 də 1 kök altında 2 vurulsun 1-in kvadratı. Üstəgəl 2 vurulsun 4-in kvadratı. Çıxsın hansı tərəfə çəkilib? X tərəfinə. Çıx x kvadrat. Hər tərəfi 2-yə vursam 4 bərabər kök altında 2 üstəgəl 4-in kvadratı 16, 2-yə vuranda 32. Çıx x kvadrat. Buranda alınır. 4 bərabərdir. 4 bərabərdir. 34 çıx x kvadrat. Hər tərəfi kvadrata yüksəltsə 16 bərabərdir 34 çıx x kvadrat. X kvadrat bərabərdir 18. X kvadrat 18-dir. X bərabər kökdə 18 yazırıq. 18 də 9 vur 2 deməkdir. 9-dan 3 çıxdığı üçün cavabımız olacaq 3 kökdə 2. Yəni cavab burada A variantı. Növbəti sualımız, ədədini standart şəkildə göstərin. A bərabərdir, A yazsın, yax, R. R bərabərdir, A vur 10 üstü N. Bu ədəd standart şəkildə deyirik, nə zaman? A, 1-dən böyük, 10-dan kiçik olanda. N də burada nədir? Tam ədəddir. N daxilir Z-ə. İndi, mən nə edəcəm? Elə deməliyəm ki, virgül gəl düşsün 2-nin yanına. Deməli, 1... 2, 3, 4, 5, 6, 7, 8. 8 var, yerini dəyişməlidir. 8 var. Və olacaq 2 tam, %12. 8 var, sağa dəyişdiyi üçün onun qüvvəti olacaq 10 üstü mənfi 8. 10 üstü mənfi 8. Yəni 2 tam, %12, 10 üstü mənfi 8. Yəni cavabımız burada C variantı. Növbəti sualımız 39-cu sual və sualımız belədir. Bir hədisini standart şəkildə göstərin. Deməli, bir hədiniz belədir. 3-də 1 A üstü 5 B kubunun kubu vurulsun 27 A B üstü 7 3-də 1-in kubu bizə verir 27-də 1 A üstü 5-in kubu A üstü 15 B üstü 3-ün kubu B üstü 9 Vur 27, A, B üstü 7. 27-də 1-i 27-yə vuranda ixtisar gələcək, 1 qalacaq. A üstü 15-i A-ya vuranda A üstü 16, qüvvətləri topluyuruq. B üstü 9-u B üstü 7-yə vuranda B üstü 16. Deməli, A üstü 16, B üstü 16. Cavab D variantı. Keçən növbəti sualımıza və 40-cı sual. Sualımız belədir. A natural ədədin 0-dan 4-ə A faizi 0-dan %4-ə bərabərdir. A-nın 40% tapın. Deməli 0-dan 4-ə A. Bu 9-da A deməkdir. A-nın da 9-da A faizi eləyir. A vur 9-da A böl 100. Bərabərdir 0, %4. Hər tərəfi 100-ə vursa A vurulsun A böl 9 bərabərdir 4-ə. 4-ə. Bunu da hər tərəfi 9-a vursam A vuru A bərabər 36. Burada da natural ədəd dediyi üçün A olacaq 6. A 6. 6-nın da 40%-i. 6 vur 40 böl 100 deməkdir. Bu da bərabərdir. 240 eləyir. 140-ın da 100-ə nisbəti. Və 102 vadi yerini sual dəyişir. Kitab onda 4. Yəni cavabımız A variantı. Birinci suala keçirik. Sualımız belədir. Harici bucaqlarının cəmi, daxili bucaqlarının cəminin 3 dəfə kiçik olan düzgün çox bucağın perimetri 72 cm olarsa, bu çox bucağın tərəfinin uzunluğunu tapın. Deməli, harici bucaqlarının cəmi, daxili bucaqlarının cəminin 3 dəfə kiçik. Deməli, harici bucağı Deməli, daxili bucaqların cəmini birinci yazıram. Alfa bərabər n çıx 2. Vur 180 dərəcədir. İstənilən çox bucaqların xarici bucaqların da cəmi 360 dərəcədir. Deməli, daxili bucaqların cəminin 3 dəfə kiçikdirsə, deməli, mən xarici bucaqların cəmini 3-ə vursam, mənə verəcək
Daxili ucaların cəmini. 180. 180 ilə 360 ixtisar olunur. Burada 1, burada 2. 2 dəfə 3, 6. Bərabər n çıx 2. N bərabər 8. N 8. Tərəflərin sayı 8-dir. Perimetr 72 olduğu için düzgün çox ucalıdır. Perimetr bərabərdir. Tərəfin uzunluğu bu tərəflərin sayı. Perimetr 72. Tərəfin uzunluğu bizdən soruşur. Tərəfin sayı da 8. 8. A da bərabərdir. 72-ni 8-ə bölsək, A olacaq 9. Yəni cavab B variantı. Növbəti 42-ci sual. Ədədini rasional üstü qüvvə şəklində göstərin. 3-cü dərəcədən 5. O da yenə 3-cü dərəcədən kökdə 5. Bu nəyə baxıram? Birinci kökün altındakı 5-ə baxıram. Yəni buna. Qabağında bir nə kök var? Dərəcəsi 3-dür. 3-ün dərəcəsi rasional qüvvə şəklində yazanda məxrəcdə yazılır. Bir nə kökün dərəcəsi 3-dür. 3 məxrəcdə yazırıq. 5-in qüvvətdə 1 olduğu üçün 1-də sürətdə yazıram. Sonra keçirəm ikincisinə. İkinci 5-i yazıram. 5. Bunun qabağında 2-nə kökdür. Dərəcə 1-i 3-dür. Digəri də 3-dür. 3 dəfə 3, 9. 9 məxrəcdə yazılır. Sürətdə yenə 5-in qüvvəti 1 olduğu üçün 1 yazıram. Bu da bərabərdir. 5-dür 3-də 1 yazıram. 5-dür 9-da 3. Bursun 5-dür 9-da 1. Əsaslar eynidir. Vuran zaman əsas yerində qalır. Qüvvətləri toplayırıq. 9-da 3-dən 9-da 1-in cəmi 9-da 4. Yəni 5-dür 9-da 4. Cavab B variantı. Deməli, bu neçəndir? 42-ci sual idi. İndi keçək növbəti suallarımıza. Növbəti sualımız 43-cü sual. Çiş diaqonalı 3 kökdə 3 cm olan düzgün altı bucağının perimetrini tapın. Düzgün altı bucağının çiş diaqonalı bərabəri tərəfin kökdə 3 misli. Deməli 3 kökdə 3 bərabərdir A kökdə 3-ə. Kökdə 3-dən ixtisar gedir. A alınır 3. Düzgün altı bucağının perimetri. Perimetr bərabərdir. Tərəflərin sayı vurulsun tərəfin uzunluğu. 6 bucağı dediyi üçün 6 endi. Tərəfin uzunluğu tapmışıq 3. 6 və 3, 18. Yəni cavab D. Növbəti sualımız və sualımız belədir. Bir həllisinin qüvvəti 20 olarsa AB hasilinin ən böyük qiymətini tapın. AB hasilinin. Bir həllisinin qüvvəti... Bir həllidə iştirak edən dəyişənlərin qüvvətləri cəmi deməkdir. Dəyişənlər x, y, z-dir. Ona görə yazıram 3a plus b, üstəyəl 2, bərabər 20. Burada nə alınır? 3a, üstəyəl b, bərabərdir 18. Burada b-ni tapıram. B bərabərdir. B bərabərdir 18, çıx 3a. İndi burada nə eləmək lazımdır? Aha, deməli, A-ya 1 versə, A-ya 1 versəm, A-ya 1 versəm, B olur 15. A-ya 2 versəm, 2 versəm, olacaq 12B. İkinci sütun B deməkdir. A-ya 3 versəm, 9 olacaq. A-ya 4 versəm, 4 versəm, 6 olur. A-ya 5 versəm, 3 A-ya 6 verə bilmərəm. 6 versəm artıq 0-a gələcək. Amma aynən belədir, naturaldır. İndi AB hasilinin ən böyük qiyməti. Ən böyük qiyməti. Aha, burada 15-dir. Burada 24-dir. Burada 27-dir. 24-dir. Burada 15. Deməli, ən böyük qiyməti soruşur. Cavab olacaq 27-dir. Sual. Deməli, 3A5 3A5 A35 A35 düzgün kəsir 5A3 bölünsün A5 3 düzgün olmayan kəsirdir. A'ların sayını tapın.
Burada düzgün kəsirdirsə A minimum, bax sürətdə 3-dür. 3-dən başlamalıdır. 3 yazanda 335, sürətdə 335 düzgün olmayanı. Deməli A neçədir? A minimum 4-dən başlayır. Yəni minimum A'nın qiyməti minimum olacaq 4. Bura baxıram. Burada da deyir düzgün olan neçəsi. Deməli A maksimum 5 olacaq. 5 yazanda 553. 553. Bəli, düzgün olan neçəsidir. Ödüyü. Deməli maksimum da 5 olacaq. Minimum 4, maksimum 5. A'ların sayını soruşur. Yəni 2 dənə olacaq. Geçen növbəti sualımıza. 46-cı sual. Deməli x plus y cəmini verib. X, y hasını verib 4. Bizden de bu ifadəni soruşur. Deməli x, y'in kvadratı ne demektir? Birincinin kvadratı. Sıf hasillərin iki misli. Və ikincinin kvadratı. X'dan y'in kvadratı cəmini yazıram bu şəkildə. X plus y verdiyinə görə yazıram x plus y'in kvadratı. Sıf 2x, y. Biraz sıf 2x, y burada var. Bərabərdir. X plus y 6. 6'nın kvadratı çıxılsın. X, y 4. 2'ye vursam 8. Biraz sıf 8. 36 sıf 16. Bu da eləcə 20. Yəni burada cavabımız 20'ye bərabərdir. Yedinci sual. Düz bucaqlı üç bucağın kateti hipotenuzla 5 bölü 13 nisbətindədir. Katet hipotenuzla 5 bölü 13 nisbətindədirsə, deməli düz bucaqlı üç bucağımız 5, 12, 13'tür. Deməli biri 5K'dır, biri 12K'dır, digər de 13K'dır. İndi deyir ki, o biri katetdir. Yəni bizə 12K'nı deyir. 12K'nı bizə verib 24. Deməli K neçədir? K2'dir. K2 isə bizə hipotenuz soruşur. Hipotenuz da 13K'dır. 13'ü də 2'ye vursam olacaq 26. Yəni burada cavabımız 26'ya bərabərdir. Növbəti sualımız 48-ci sual. Uyğunluğu müəyyən edin. Deməli burada nə edəcəm? Birinci də köşkü 6 yerində qalır. İkinci kəsim türlü məhrəzini köşkü 3-ə vururam. Köşkü 3-ə vursam sürətdə köşkü 6 alınır, məhrəzdə alınır 3. Üçüncüsünü sürətdə məhrəzini köşkü 2-ə vururam. Sürətdə köşkü 6, məhrəzdə alınır 2. İndi burada nə edəcəm? Köşkdə 6'ını yazırım şəkildə. 6 köşkdə 6 böl 6 şəklində. Köşkdə 6 böl 3'ü yazıram. 6 köşkdə, özür istəyirəm, 6 köşkdə 6 yox. 2 köşkdə 6 bölünsün 6 şəklində. Bunu da yazıram. 3 köşkdə 6 böl 6 şəklində. Bərabərdir. 6'da 5 köşkdə 6 olacaq. Yəni, dinləyə C variantı. 2'de ne diyeceğim? 2'de hem sürati hem mehreci. Mehreci 1 desem. Sürati mehreci köşte 10'a vuracağım. Köşte 10'a vursam sürati alınır. Köşte 1. Köşte 10.000 olacak. 10.000. Çıx 9 köşte 100. Mehreci de köşte 10'a vursam köşte 10. Sürati 1. 10.000'den köşte çıxır 100. Burada da kök çıxır 10, 9 da 10, 90. 90. Böl kökdə 10. Bu da bərabərdir. Sürətdə 11 böl kökdə 10. Boşmasına da vursam cavab mənə verəcək A variantı. Yəni 2A variantı. Keçirəm növbəti üçüncüsünə. Üçüncüsünü. Deməli kökdə 20'ni yazıram. 4 vur 5 şəklində. Üstə gəl 2. 45'i yazıram. 9 vur 5 şəklində. Çıx 3. 5 üstə yazıram. 5 vur 100 şəklində. 4'dən 2 çıxır. 2 köşkdə 5. 9'dan 3 çıxır. 3 üstə 2. 6. 6 köşkdə 5. 10 vur 100'dən 10 çıxır. 30 köşkdə 5. Bu da bərabərdir. Mənfi çəkilir. 22 köşkdə 5. Yəni cavab buna da Y variantı. 49. sual. Deməli, bizə x kvadrat çıx 3x plus 1 bərabər 0 verir.
x kvadratına 1 bölü x kvadratın cəmi soruşur. Burada ne diyeceğim? Tənin her tarafını x'e böleceğim. X falan farklıydı tabii ki. X'e bölsem x çıxılsın 3 üstü 1 bölü x beraber 0. Buranı alınır. X üstü 1 bölü x beraber 3. Bu ifadəni yazıram. X üstü 1 bölü x'in kvadratı çıx hasiler. Hasiler de 2. Çıx 2. X üstü 1 bölü x 3'ün kvadratı çıx 2. 9 çıx 2 bölü 7. Burada da cevabımız olacak 7. 50. sual. Həllin kökləri üçün 1 bölü x1, 1 bölü x2 10 olarsa gün tapın. Bu ne demek ki? Orta məxrəc x1, x2'dir. Sürətdə alınır x1 ile x2'nin cəmi. Əvvəldir 10. Hər tərəfi 4'ə bölsəm x2 çıx 5x küb böl 4. Bu olur çevrilmiş kvadrat tənlik. Çevrilmiş kvadrat tənliyin kökləri cəmi ikinci həddin əmsalın əksi. Yəni x1 ile x2'nin cəmi olacaq 5. Kökləri hasili x1 vur x2 olacaq sərbəst ədəd. Küb böl 4. Gətirib burada yerinə yazsa x1 x2-nin cəmi 5. 5 hasilləri küb böl 4 bərabərdir 10. Buranı da alınır ki deməli 4 sürətə qalxacaq. 20 böl küb bərabərdir 10-a. Küb də bərabərdir 2. Yəni burada da cavab olacaq. Kübün qiyməti olacaq 2. Növbəti sualımız. Tərəflərindən biri 12 cm olan üç bucaqda bu tərəfə bitki bucaqlarından biri 120 dərəcə. Bu bucaq qarşısındakı duran tərəf 28 cm. Üç bucağın üçüncü tərəfini tapın. Deməli bu tərəf olsun 12, bura 120 dərəcədir. 120-nin qarşısı 28-dir. Bizdən də bu digər tərəfi soruşur x. Cosinus teoremini tətbiq edəsən tapa bilərəm. Deməli 28-in kvadratı bərabərdir 12-nin kvadratı üstə gəlir x kvadrat çıx 2 vur 12 vur x vur cosinus 120. Cosinus 120 dərəcə. Cosinus 120 dərəcə bərabərdir mənfi cosinus 60 dərəcəyə. Yəni mənfi 2-də 1. 28'in kvadratı ile bu şekilde yazıram. 28 vur 28 yazıram. 12'in kvadratı 144. Üstüne gelir x kvadrat. Çıxılsın. Yani burada mənfi 2'de 1'dir. Mənfi 2'de 1'i yine yazsaq müsbət olacaq. Ve 2'de gelecek 12x. 12x. Burada alınır. X kvadrat. Üstüne gelir 12x. 12x. Demek 28'i 28'e vuran da 28'i. 784 eləməlidir. 784. Baxaq. 784 eləmi? Deməli. -28'i 28'e vursam 784. 784. Ve 784. X kvadratı 12x. 784'ten de çıxıram 144. Bu da 640. Yani çıx 640 olacak. Beraber de 0. Bunu da bile yazırıq. X üstüne gel 20. X 20 özür dilerim x gəlir yox. Burada x 20 olacaq. X 20 x gəl 32. Əbəd 0. Yani bu şekilde yazırıq. Buradan da alınır ki hasil 0-sa hər biri 0 ola bilər. Deməli bizə müsbət lazımdır. X 20. Yani o tərəf olacaq 20. Üçüncü tərəf oldu 20. Keçək növbəti sualımıza. 52-ci sual. Deməli, A plus B'nin 9 verir. Bizə bu ifadəni soruşur. Deməli, A tam A dövrdə A. Bununla A tam dövrdə A eyni şeydir. İkisi də eynidir.
Aynı zamanda B tam onda B dövrede B'nin B tam dövrede B'de aynı şeydi. A tam dövrede A tam 9A demiştir. Üstel yalı B tam 9'da B. De beraberdi. 9 yerinde kalır. 9'u aya vursam 9A üstel yalı A 10A 10A üstel C 9 yine yerinde kalır. 9'u B'ye vursam 9 B üstel B 10B. Məhrəzlər eynidir. Məhrəz yerində qalır. O ona üstəyir 10B. Onu çıxaram mütərəzi xaricinə. A plus B böl 9. A plus B də 9'dur. 9 yerinə yazsam 10 vur 9 böl 9. 9'lar ixtisar gedir və nəticələri cavab alınır 10. Yəni cavabımız ona bərabərdir. Əli üçüncü sual. Ehlers-Venn diaqramında A çoxəllisi, B ve C çoxəllərinin bunları birine verilmiştir. Deməli A çoxəllisini bizə verib x kvadrat çıx 9. Buna demektir. X çıx 3, x plus 3. X plus 3 buradaysa deməli x çıx 3 B'nin ortağıdır. X çıx 3. İndi sonra baxıram. B ilə də C'nin ortağı var. B ilə C'nin. C nə deməkdir? C. X kare çıx 5x plus 4 beraberdi. Bunu yazıram. X çıx 4, x çıx 1. X çıx 1 buradaysa demeli ortak olacak x çıx 4. Demeli B olacak x çıx 3, x plus 1 ve x çıx 4. Bunların hasili olacak B. Şimdi vurup açıram. Evvelce bu ikisini vururam. Demeli x x'e vursam x kvadrat. X'i 1'e vursam x. Mənfi 3 x'e vursam çıx 3 x çıx 3. Olsun x minus 4. Bu ne alır? X kvadrat çıx 2 x çıx 3. Olsun x çıx 4'e. İndi x'i vursam içeri. X kubu çıx 2 x kvadrat çıx 3 x. Çıx 4 x kvadrat plus 8 x bölü 12. X kubu çıx 6 x kvadrat. Üstəyir 5x, üstəyir 12. İndi a x kvadratından çaldı. Baxın, burada mənfi a x kvadrat ve altından yazın x kubu çıx a x kvadrat plus b x plus c. Aydın görür ki, a 6'dır, b 5'dir, c de 12'dir. Cənə soruşur, a plus b çıx c. Ona göre 6 plus 5 çıx 12, cevap olacak mənfi 1. Yəni burada cavabımız mənfi 1'e bərabərdir. Növbəti sualımız. Tərəfləri 6 ve 8, diaqonalları cəmi 15 olan paralelogramın diaqonalları hansıdır? Diaqonalların kvadratları cəmi paralelogramda bərabərdir. 2 vurulsun tərəflərin kvadratları cəminə. Diaqonalların kvadratları cəmini yazıram bu şekilde. Diaqonalların cəminin kvadratı çıx hasilərin 2 misli. Bərabərdir 2 vurulsun a kvadrat plus b kvadrat. Diaqonalların cəmi 15. 15. 15'in kvadratı çıxsın 2 vurulsun. Diaqonalların hasilini soruşur. X deyirəm. Bərabərdir 2 vurulsun. Tərəflərin kvadratları cəmi eləyir 100. 225 çıx 2x bərabərdir 200. 2x bərabərdir 25'e. X bərabərdir 12, 10'da 5. Yəni burada olacaq 12, 10'da 5. Növbəti və sonuncu sualımız 55. sual. 8 ədədin ədədi ortası 15'dir. Onda bunların cəmi nə olacaq? 8 vur 15, 120. 120. Bunların cəmi. Cəmi. Bu ədədlərdən 3'ünü çıxartdıqda. Sonra ədədi orta 9 oldu. 3'ünü çıxartdım neçə olur? 8 ədədi 5'i olur. 5'i kalır. Ədədi orta 9. 5 vur 9 neçə edir? 5 dəfə 9, 45. Cəm 45. Çıxarılmış ədədlərin ədədi ortası. 3 tane ədəd çıxarmışam. Birinci onların cəmi tapmalıyam. Onların cəmi. 120 çıx 45. 120'den 45 çıxanda 75. Bu 75 çıxarılmış 3 ədədin cəmidir. Ədədi ortası 75'i de 3'e bölsəm olacaq 25. Yəni bunun da cavabı olacaq 25.
Suallarımız bu qədər. Videoların davamlı olması üçün kanala abunə olmağı, video like etməyi və şərh yazmağı unutmayın.